restoranda oturmuştum. Dostlarla yiyip bitirdik. Neyse dostlarım çıktı yetti. Ben tek kaldım da. Akşamüstüydü. Sonra bir 20-25 nöfəri bir məclisə, başka bir məclisə mənə dəvət edilər ki, bəs Kəramət müəllim, zəhmət olmasa biz səni oxuyuruq, çox istəyirik və filan bəsin üçün. Ya bizlə də bir 5-10 dəqiqə otur elə. Yetdim, oturdum onlarla. Mənə dedilər bir sağlıqdır. Götürdüm, özü müharibədən təzə çıxmışdıq, o emosiyalar, o duyğular, qələbə falan bəsin üçün. Mən dedim ki, mən bunu içirəm prezidentin sağlığına, İlham Əliyevin sağlığına içmək istəyirəm. Və başladım İlham Əliyev haqqında öz səmimi fikirlərimi deməyə. Dedim ki, bəs sağ olsun ki, bu 44 günlük müharibə dövründə o bir vətəndaş kimi mənə gözəl duyğular yaşatdı və mən prezidentin o səmimi, onun bir şəkli var, belə yes, yumruğunu sıxır. Məsələn, mənə elə gəlir ki, o cür hallar insanda daxildən baş verir, onlar süni olmur. Onun çıxışlarındakı emosiyalar, sevinç hissi, torpaqlarımız işğaldan azad olduqca sevinç hissi və eyni zamanda onun üzündəki narahatlıq, beynəlxalq təzyiqləri mən görürdüm. Məsələn, mən ürəyimdən keçdi ki, bəs mən gördüm belə mənə belə şey baxırlar bunlar ki, a yox, ya Kəramət müəllim, sən də hökumətə satıldın, sən də falan. Dedim, mən nə satıb, bayaqdan mənə deyirsən, sən səmimi, sənin səmiyyətinə inanmıyor. İndi belə mən prezident tənqid edəndə səmiyyətimi inanırsan, tərifləyəndə inanmırsan. Mənim Kəramətəm də. Gördüm, şeydir. Çıxdım çölə, bir əl üzümü yudum, qayıtdım, gəldim. Birdən qəfil kafenin ortasında qışqırdım ki, istefa, istefa, azadlıq. Stolda bir dənə adam qalmadı. Biri gəlib ağzımı tutur ki, bizi tutub aparacaqlar. Sən busan da, dedim, bayaqdan mənə deyir, prezident haqqında yaxşı öz ürək sözlərimi, fikirlərimi deyirəm. İndi nə oldu, mən oldum troll, siz oldunuz müxalifətçi. İndi istefa deyirəm, gör, yanımda durursunuz, qorxunuzdan dağılırsınız. Bunlar yəni tırka verəndir, bunlar tamaşaçıdır.